Salam uşaqlar, bugünkü dərsimiz olacaq ən böyük ortaq bölən. Namazov səhifə 35-də olan tapşırıqlara baxaq. Verilmiş ədəd cütlərinin ortaq bölənlərini tapın. Ortaq bölənləri, yəni əbovların istəyir uşaqlar tapmaq. 1-ci bizə verilib 32 və 56. Gəlin uşaqlar 32-ni vuruqlarına ayıraq. 32 2-yə bölünür. 16 2-yə bölünür. 8 2-yə bölünür. 4 2-yə bölünür. 2 2-yə bölünür. 1 56 2-yə bölünür. 28 2-yə bölünür. 14 2-yə bölünür. 7 7 7-yə bölünür. 1 Ən mölük ortaq bölən deyirsə, gəlin ortaqlara baxaq. 2 var. Burada da 2 var. Burada da 2 var. Başqa hər hansı bir ortaq ədəd olmadığı üçün istənilən cərid ədədləri bir-birinə bölünür cavab eləyir 8 Bunu başqa yolla da tapa bilərim uşaqlar. 32-nin bölənlərini yazıram. 32 1-ə bölünür. 32 2-yə bölünür. 16 4-ə bölünür. 8 Bunlar keçək 56-nın bölənlərini yazmağa. Bunlar 32 bölənləri. 1-ə bölürəm 56 2-yə bölürəm 28 4-ə bölürəm. 14 7-yə bölürəm. 8. Bu ikisi arasında ən böyük ortaq bölən nədir uşaqlar? 8. İkincisinə baxaq. 44 və 54-ün bizdən nə bubun istəyir? Məncə sadə vuruqları ayıraraq tapmaq rahatdır, həm də 6-cı sinfdə də istirahət olacaq uşaqlar. Ən kiçisi sadətdətdimiz 2 olduğu üçün 2-yə bölürük. 22 2-yə 11, 11-ə 1. 54 2-yə 27, 3-ə 9, 3-ə 3, 3-ə 1. Ortaqlara baxaq uşaqlar. Ortak elementlər nəcisdi burada? 2, 2-dən başqa heç bir ortaq elementimiz olmadığı üçün Ə, ƏBOB olur 2. 14-lə 15-in əbobuna baxaq. 14-lə 15 ardıcıl ədəd olduğu üçün ardıcıl. 14-lə 15 ardıcıl ədəddir. Ardıcıl ədədlərin əbobu həmişə 1-ə bərabərdir, uşaqlar. Bunu hesablamağa ehtiyac yoxdur. Sonra 8-lə 32-nin əbobunu demək istəyirik, tapmağımızı istəyirik. Uşaqlar, əgər ədədin biri digərinə bölünürsə, yəni mən 32-ni 8-ə bölə bilərəm də, düzdür? Ədədin biri digərini bölünürsə, ƏBOB kiçiyə ədədə bərabərdir. Yəni 800. Sonra 30-la 45-ə baxaq. 30-la 45-in ƏBOB-unu tapmaq istəyirəm. 30-un vurqularını yazırıq. 2, 15, 3, 5, 5, 1. 45 bölünür 3-ə 15, 3-ə 5, 5-ə 1. Ortaqlar necədir uşaqlar? 3 və 5. 3-ü vursam 5-ə cavab olacaq 15. Sonra gəlin 22 ilə 24-ün əkobuna baxaq. Uşaqlar 22 ilə 24 də ardıcıl cüt ədəddir. Ardıcıl cüt ədədi harda gördük? Cavab 2. 56 ilə 72-nin əkobunu tapaq. İndi 56 ilə 72-nin əbobunu tapmağı sayda vurğulardan da deyəcəm uşaqlara. Bir də başqa yol ilə deyəcəm sizə. 10-nu 2-yə bölürəm. 28 2-yə bölürəm. 14 2-yə bölürəm. 7 7-yə bölürəm. 5. 72-ni 2-yə bölürəm. 36 2-yə bölürəm. 18 2-yə bölürəm. 9 3-ə bölürəm. 3 3-ə bölürəm. 1. Ortaqlar 2, 2, 2. 2 * 2 * 2 = 8. Bir də uşaqlar, 56 ilə 72-nin ortaq vuruğu mötərizə xaricini çıxarmaqla da tapa bilərəm. Necə? Mən ə, yazıram Əbob 56 və 72. 56 ilə 72-nin hər ikisi, uşaqlar, 8-ə bölünür də, düzdür? Yazıram 8 çıxartdı mötərizə xaricini Əbob 56 8-ə bölsəm 7. 72-ni 8-ə bölsəm 9 bərabərdir. Uşaqlar, 7 ilə 9 ardıcıl təkri. Dedik ki, ardıcıl və ardıcıl tək ədədlərin əbubu necədir? 1. 8-i də 1-ə vursan nə şey eləyə? 8. Sonra baxaq 23 və 29. Uşaqlar, 23 və 29-un da əbubunu tapmaq istəyirəmsə baxıram. 23 ilə 29 necə ədəddir? Qarşılıqlı sadə. Ona görə əbubu 1dir. 10 ilə 20-ni əbopuna baxaq. 16. Burda da uşaqlar, əslində 4-ü çıxara bilərik mötərizə xarisinə. Ən rahat yolla bu mötərizə xarisinə çıxartmaqdır. 16-nı 2-yə 8, 2-yə 4, 2-yə 2, 2-yə 1. 20-ni 2-yə 10, 2-yə 5, 5-ə 1. Ortaqlar 2, 2. Onda əbop 2 vur 2. Sonra 36 ilə 48-ə baxaq. 36 və 48. Hər ikisi 12-yə bölünər. Belə də tapa bilərik. 36 2-yə 18, 2-yə 9, 3-ə 3, 3-ə 1. 48 2-yə 24 2-yə 12, 2-yə 6, 2-yə 3, 3-ə 1. Ortaqlar 2, 2 və 3. Düzdür? 2 * 2 * 3 cavab 12. 12-ci tapşırığa baxaq. Əbub 24-lü 36, Əbub 35-lə 45. Gəlin bunların bir-bir Əbublarını tapaq. 1-ci əbob 24 və 36 yazıram 24 2-yə bölünür 1 3-ə bölünür 18 2-yə bölünür 9 3-ə bölünür 3 3-ə bölünür 1 ortaqlar 2 2 və 3. 2 * 2 * 3. Cavab 10. 2. Digəri Əbop. 35 və 45 bərabərdir. Mörtəcə xaricinə də çıxarmağına işləyə bilərəm uşaqlar. Hər kəsi 5-ə bölünür, düzdür? 5 Əbop, daha rahat yol. O speşi-peşə böldüm. 7, 45-i 5-ə böldüm, 9. 7 ilə 9 ardıcıl təkdir. Əbop-u neçədir? 1. Deməli, Əbop 5 ilə 45 neçədir? 5. Digərinə baxaq. Əbop 44 və 66. Bərabərdir. Hər ikisi ilə ortaq 11-ə bölünür də düz yazıram 11. Əbop 44-ü 11-ə bölsəm 4, 66-nı 11-ə bölsəm 4 6. 4 ilə 6 ardıcıl cüttdür. Əbop-u necədir? 2. 11-də 2 vursam eləyər 22. Çalışın bu mötərizə xarfinin çıxarmağı uşaqlar. Öyrənin çünki sizə çox kömək eləyəcək. Sonra yazaq Əbop. 42 və 63. 42 ilə 63-ün hər ikisinin bölündüyü ədəd 7. Düzdür? deməli 7 vur əbop 14 deməli 6 bir də 9. Hər kəsi 7-yə yox 21-ə daha doğrusu bölünür. Uşaqlar daha rahat olar çıxartmaq. 21, 42-ni 1-ə bölsəm 2, 62-ni 20-yə bölsəm 3. Ardıcılın nə bu bu? 1 cavab 21. Sonra əbop 45 və 70, 45 75. 45 və 75-in hər ikisi 15-ə bölünür. 15 vur Əbop 3-nə 5. 45 15-ə 3, 75 15-ə 5. Ardıcıl tək Əbovu 1, cavab 15. Əbop 78 və 48. Artıq burda gəlin vurğulara. 78-i bölsə 2-yə 39, 3-ə 13, 13-ə 1. 48-i bölürəm 2-yə 24, 2-yə 12, 2-yə 6, 2-yə 3, 3-ə 1. Ortaqlar 2 və 3. Əbə qov 2 * 3 = 6. Sonra habob 5490 ona baxaq. Habob 54 və 90. 54-ün vuruqlarını ayıraq. 9 6 3, 3 3 -ə, 1. 90-ın vuruqları 2-yə 45, 3-ə 15, 3-ə 5, 5-ə 1. 2 3 və 3. 2 * 3 * 3. Əbob nəticə olacaq? 18. Sonra əbob 72 və 81 hər ikisininə 9-a bölünür, düzdür? 9 * əbob 8 ilə 9. 8 ilə 9-un əbobu ardıcıl olduğu üçün 1, 9-u 1-ə vururam. 9 13. Əbubu verilmiş olan 2 ədəd tapın. Əbubu 8-dir. Gəlin tapaq. Məsələn, iki müxtəlif ədəddirsə belə tapa bilərim uşaqlar. 8 və 16. 1038-ə bölünsün. Və ya Əbob 8 və 24. 14 deyir Əbob və ya h-də yaza bilərəm 1-nə Yox, bil, yox 8 ilə 32. Sonra Əbubu vermiş 14 dəyər olsun Əbubu. Məsələn, yaza bilərəm 14 ilə 28. 14 ilə 42. 16 ilə deyirsə 16 ilə 32. Elə bir ədəd yazın ki, uşaqlar verilən ədəd ona bölünsün. Məsələn, 32 16-ya bölünsə, demə Əbubu 16-dır. 21 ilə 42. Sonra 25 ilə 50-ni yaza bilərəm. 28 və 56. 32 ilə 64, 40 ilə 80. Sonra keçək 14-ə. Qaşıqlı sadə ədədlər sütununu göstərin. Biz demişik ki, qaşıqlı sadətə ortaq böləni 1 olan. 17 sadədir. 117-yə bölünür. 20 də 17-yə bölünmədi üçün qaşıqlı sadədir. 2-yə bölünür, 2-yə bölünür. Qarşıqlı sadə deyil. Hər ikisi 11-ə bölünür. Qarşıqlı sadə deyil. 35 bölünür 1-ə, 5-ə, 7-yə, 35-ə, 1-ə, 3-ə və 9-a. Ortak yalnız 1-dir. Qarşıqlı sadədir. 16 ilə 45 bölünür. 1 bölün 16 bölünür 1-ə. 2-yə, 8-ə, 4-ə və 16-ya. 45 bölünür 1-ə, 3-ə, 15-ə, 5-ə. Bir dəqiqə. 5-ə, 9-a və 45-ə. Ortaq yalnız 1-dir, qarşılıqlı sadədir. 24 ilə 15 ikisi 3-ə bölünür, qarşılıqlı sadə deyil. 25 ilə 43 qarşılıqlı sadədir. 12 ilə 23 ikisi cütdür, qarşılıqlı sadə deyil. 36 ilə 40 hər ikisi cütdür, qarşılıqlı sadə deyil. 45 ilə 37 qarşılıqlı sadədir. Verilmiş 9, 14, 16, 19 və 27 ədədlərinin hər birini istifadə etməklə qarşılıqlı sadə ədədlər cütünü tap. Qarşılıqlı sadə ədəd mən 9-la 14 yaza bilərəm. Mən 9-la 16 yaza bilərəm. 9-la 27 yaza bilmərik, çünki 9-a bölünür. 9-la 19 yazaram. 14-lə 19 yazaram. Baxın uşaqlar, 14-lə 16-da yazmaq olmaz. 14-lə 27 yazaram. 19-la 27 yazaram. 1, 5, 8 rəqəmlərini istifadə etməklə bütün mümkün üç rəqəmli ədədləri yazın və bu ədədlə 54-ün əbubu nu tap. Gəlin baxaq. 16 15 18, 51 və 58. Bunların hər birinin 54 nə böbün istəyir uşaqlar? 15-lə gəlin birinci 54-ün əbobunu tapsaq 15 3-ə 5, 5-ə 1. 54 2-yə 27, 3-ə 3, 3-ə 1. Ortaq nəcisidir? 3 əpopniçədir 3 18 ilə 54-ünə bu. Elə 18-ə bərabərdir, çünki 54 18-ə 4-dür. 51 ilə 54-ünə çobuna baxaq uşaqlar. 51 bölünür 3-ə 17, 17-yə 1. 54 bölünür 2-yə 27 3-ə 9, 3-ə. Ortaq nisətdir 3. 58 ilə 54-ünə bu buna baxaq. 58-i 2-yə 29, 29-u 1. 54 2-yə 27. 3-ə 9, 3-ə 3, 3-ə 1. Ortak nə isədir uşaqlar? 2. Hə, bu olacaq. 2. Əbob ab = 8 olduğu məlumdursa, 50-dən kiçik a-ya uyğun rəqəmlətdətləri tapın. Deməli, Əbob a, a Deməli 8 olduğu məlumdur. Dir 50-dən kiçik a-ya uyğun rəqəmlətdətləri tapın. Uşaqlar 50-dən kiçik, ayı yığın ədəd deyirsə, deməli A 8-ə bölünür ki, A bu 8-dir. Baxın. A 8-ə böləndə biz dedik ki, ədədin biri digərinə bölünürsə, bu nəyə bərabərdir? İki dəfədir. Onda A-nın yerində 8-ə bölünəcək rəqəmləri ədədləri yazaq. 16, 24, 32, 48, 50-dən kiçik deyirsə, mən yerinə 4 dənə üç rəqəmli ədəd yaza bilərəm. Uzunluğu 48, 54, 80, 96, 102 santimetr olan parçaların hansında uzunluğu 16 santimetr parça tam neçə dəfə yerləşər? Uzunluğu 4800-dür, düzdür. Bunu 16 santimetr parça olan neçə dəfə yerləşir? Bölüm 16. Cavab 3. 54-ü bölürəm 16-ya. 54 16-ya e, tam bölünməz uşaqlar. Mən deyir, e, hansında uzunluğunuz parça tam və nisbətə yerləşər? 54 16-ya tam bölünməz. 54 16-ya tam bölünmür. Çətək 80. 80-i bölsəm 16-ya, bəli, tam düşər 5 dəfə. 96-nı bölsəm 16-ya, düşər 6 dəfə. 102-ni bölsək 16-ya düşər. Yox, 7 dəfə 16-nı, uşaqlar, 2 112 eləyir. 7-nin də içində 102-nin də içində 16, -də içində 16 tam bölünmür. Deməli bu ədədlər içində 48, 80 və 96 16 sm olan parça tam yerləşir. Sonra 19-a baxaq. 160 dəftər və 120 qələmi 5inci sinif şagirdləri arasında bərabər böldürsə sinifdə ən çoxu neçə şagird var? Hər şagirdə neçə dəftər və neçə qələm düşür? Məndən birinci, uşaqlar, tapım görüm. 160la 128-in ikisinin də bölündüyü ən böyük ədəd necədir? Yəni əb-olun tapım. 160-ın vuruqları: 2, 80. 2-yə 40 2-yə 20-yə 10-yə 5, 5-ə 1. 128-in vuruqları: 2, 64, 2, 32, 2, 16, 2-yə 8, 2-yə 4, 2-yə 2, 2-yə 1. Vuruqlarımız 2, 2, 2, 2, 2 və yəni 2^6 budur elə 32. Burda ortaq olmayan vuruğum neçədir? 5. Burda neçədir? 2 x 2 = 4. Deməli hər uşağa 5 dənə dəftər, 4 dənə də qələm düşür. 32 şagird var. Ya da bunu belə tapa bilərəm uşaqlar. 162-ni bölsəm 32 eləyə. 5 128-i bölsəm 32-yə eliyər 4. Deməli 32 şagirdə verə bilərəm. Hər şagirdə 5 dəftər və 4 qələm verə bilərəm. 20. Tərəfləri 16 sm, 24 sm, 43 sm və 70 sm olan düzbucağın elə bərabər kvadratlara bölüncə, alınan kvadratın tərəfinin uzunluğu ən böyük olsun. 16 və 24-ün əbobunu tapaq. Digəri də 42 və 70-dir. Elə bir fikirləşin ki, belə bir düzbucaqlıdır uşaqlar. Bu düzbucaqlının tərəfi 16 və 24-dür. Deyil buna ən çoxu nəticə ədəbi bilərsən. 16 ilə 24-dən əbobunu tapsaq Hər ikisindən 8 çıxır. Düzdür? Hər ikisi 8-ə bölünür. Əbob 16-nı 8-ə 2, 24-ü 8-ə 3. Ardıcıl ədədlərinə bu 1 olduğu üçün əbovu neçədir? 8. Deməli, tərəfi olacaq 8. 8 8 8 8 8. 8. Bunları birləşdirsək, baxın uşaqlar. 6 kvadrat olar. Onu da tapmaq üçün 24-ü bölürəm 8-ə, 3. 16-nı bölürəm 8-ə, 2. 3-ü 2-yə vursam cavab 6 kvadrat. Əyləsinə uşaqlar 42 ilə 70-də deyəyək. Əbup 42 və 70 14 hər ikisinə bölünər. Əbup 6 və yox, 42-ni 14-ə bölsəm 3 və 5. Artzı təhdid edir əbu bu 1 cavab 14. Deməli mən 14 kvadratımın tərəfi 14 olacaq. 42-ni 14-ə bölürəm. 3 70-i 14-ə bölürəm. 5 3-ü də 5-ə vursam 15. 15 dənə kvadratım oldu.